Onu tanır her birinin ocağında toylu, düğünlü günleri eski etmesin. Azerbaycan'ın üstünde bir daha kana bulutlar almasın. Her bir ocaktan bire toy sesi, şenli ses ucalsın. Onu yaradan bir daha şehitlerimize değil, rahmet eylesin. Onların yerinde kalan o güzel balaları, eləcə də bugünkü bu sevəkkar gözəl balaları, onu tanrı həyatda layiqli yer tutan övladlardan eləsin inşallah. İndi isə sözü də meydanı da şəhid ailələrinin dostu, jurnalist, Diyanət Uğra. Əliyev Diyanət Vakifoluna verirəm, onu da qeyd edim ki, Diyanət müəllim şəhid ailələrini, şəhidlərimizi tanıdır. Qədər şəhid ailəsinin ziyarətində olub. Bu yolda da ona uğurlar arzuluyorum ki, şəhid ailələrimizi, şəhid qardaşlarımızı, hansılar ki adları tanınmır, daim onları tanıtmaqla məşğul olan bir gənc jurnalistimizdir. Qardaş, bu işdə sənə uğurlar arzuluyorum. Buyur, sən işlə. Çox sağ olun. Altıqlar, Azərbaycan, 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 ən gözəl olduğunu bilirəm ki, şəhid ailələrinin yaxın dostu, son günümə, son nəfəsimə ki, belə olacaq. Bu uşaqları mən gələndə balaca kəm uşaqları yapılar həqiqətən mən. Onlarda oldum. Ondan sonra o ailə o qədər mənə yaxın oldu ki, öz canı parçam qədər sevirəm onları həqiqətən mən. Atamızı, anamızı, abucu əlbacım, Elşan qardaşım. Mən onların bütün yaxınlarına, abucu öz doğma yaxınım kimi, qoxum kimi bilirəm. Bir neçə belə ailə ilə daha yaxınam, amma Azərbaycanın bütün şəhidləri mənim qardaşlarımdır. Allah şəhid sevənlərin sayını çox eləsin. Allah Taala dildə deyil, əməllə şəhid ailələrinə xidmət edənləri çox eləsin. Yalandan baş əyirən deyil, yalandan şəhidlərə borcluyam deyil, yox. Həqiqətən də borçlu olduqlarını əməlləri ilə sübut eləsinlər ki, biz şəhidlərə borcluyuq. Və şəhid ailələrinə xidmət edən hər bir kəs inşallah ki, təmənnasız xidmət eləsin. Hansısa bir təmənna nəticəsində xidmət edirsə, onda biz şəhidlərə borcluyuq sözü adama aid deyil. Deməli, o borçlu deyil ki, nəyinizə civarında xidmət edir şəhid ailələrinə. Şəhid ailələrinə hamımız borçluyuq, həqiqətən də. Onlar, biz neçə illərdə müsəlmanlarıq, imamları, peyğəmbərləri yaşadırıq, imamlarımız üçün matəmlər qururuq. Amma Qurani Kərim buyurur ki, şəhidlər həmin məqamdadırlar, imam məqamında. Buyurun da, yaşayan imamları gördünüz və onların anaları, ataları yaşayır. Əgər ya Hüseyin deyib özümüzü öldürürdüysə, bunlar da Hüseyinlərin davamçısı və qardaşlarıdır. Buyurun, şəhidlərə də xidmət edin. Həmən an gəldi, yetişdi, çatdı. Onda biz uşaq idik və yaxud da ki, o qədər dərk edəmirdik. Birinci müharibədir. İndi özümdən kiçiklərə və özüm yaşlara deyirəm. Böyüklər özü bilər. Yəni demək istəyirəm ki, şəhidləri sevin, şəhid analarını sevin, onları ziyarət edin. Onlar sizdən heç nə istəmir. Sadəcə mütəmadə onları ziyarət etsəniz, şəhid analarını əllərinə görsəniz, onlar üçün dünyalarda. Çox sağ olun, müharibədir. Çox danışdım, üzr istəyirəm, bağışlayasınız. Gözəl sözlərdir, qardaş var olma. Sənin misiyana sənə bir qardaşın kimi, bir dostun kimi, bir sənət yoldaşı kimi uğurlar arzulayıram. Onu tanrı sənətçi qardaşlarımız da var edəsin ki, bu günləri sənin sözündən buradadırlar. Gözəl müğənnilərimiz var olsun hər ikisi, bu gün öz gözəl səsləri ilə, bu gözəl məclisə bir az da rövnək qatdılar, Allah var edəsin. Həqiqətən də sənin sözünə dəqiqət var ki, şəhidlər şəhadətə qoşulanda, şəhadətə yetən dönmürlər, onu duran dönmürlər. Ona görə də bizlərin borcudur hər birimizin bir Azərbaycanlı olaraq ki, şəhidləri daim anaq, onları tanıdaq, nə qədər özümüz yaşayırıq, bunu edək və ondan sonra da elə təbliğ edək ki, bizdən sonra gələn nəsil də bu şəhidləri daim yad etsinlər, daim onlar anılsın hər xoş gündə. Necə ki, bir balaca şeir parçası ilə deyəcəm, yaxın əziz qardaşlardan biri yazıb. Deyir, gözün aydın olsun ana. Qarabağdan salamım var. Burada mənimlə bərabər illərlə əskər qalan var. Qarabağ bizim haqqımızdır. Az qaldıdır qələbəyə. Şəhid də var, yaralı da. Ölənimiz yoxdur ana. Ölənimiz yoxdur ana. Həqiqətən şəhidlər ölməz, vətən bölünməz. Onu yaradan şəhidlərimizi qorusun. Və bir daha duyuram ki, bugünkü kiçik toy olan bu gözəl balalar böyük toylarında inşallah ataları kim olur, onu dəqiq dərk edəcəklər. O gündə bu əzlərlə bir yerdə onların toyunda iştirak edəcək. Və o gözəl balalar atalarının adına layiq övlad olsunlar daima. Bunu arzu verirəm. Onların şərəfinə bir gün oturub, alqışlar gəlsin bir daha. Bu gözəl balaları Allah qorusun. Yanıt mənim, meydan sənədə buyur mənim qardaşım.
bir de Azerbaycanımızın en genç ve en çok sevilen bir cüt mühendisi olarak. Ben çok sevdim Anlı kardeşi. Necmi ile bir düet ediyorsunuz. Bir gözen okusunuz. Sizden bana bütün düetler yakışan var ama bir tanesini ikiniz okuyun. Ben de nasıl bir şey. Değerler açısından anlasın. Çok sağ olun. Özgürlüğüm de bir daha küçük ellerimizi samimi gelden tebrik edirəm ve değerli kardeşim sana teşekkür edirəm ona göre ki bizi bu güzel bir məclisə layık bilir, dəvət elədin. Çok sağ ol, biz de öz elimizden gələnə əsirgəmirik. Allah hoşunuz olsun. Bir daha tebrik edirik, gün acın olsun, büyük olan gelin inşallah. Gelsin gözəl paferi mahnılarımız. Ha. Her kes boyunca